indi bu Cəhandarbay oğlunun və digərlərinin bu gün bir daha deyirəm. Sabah, tutaq ki, 2012-ci ildə, 2015-ci ildə, 2017-ci ildə Cəhənnəm, hə? Ramil Mehdi ev vaxtında tək bir cümlə yox, bir söz Ramil Mehdi ev xoşuna gəlmə bir sözü çıxartıb qoyusun ortaya. Əsas məsələ odur Səhandarbay. Demişəm. Dəfələrlə demişəm. O bax mənim haqqımdır. Mənim mən Qazaqda O Kəmarli da Kəmarli Xanın torpaqları Ermənlilərə necə verildiyindən bağlı sənədləri qoyub, tarixi sübutları qoyub, xəyanətin sağalmaz sağa yaraları yazısını mən yazmışam. Onu qəzetdə də dərc eləmişəm Ramiz Mehdiyev adımla, Ramiz Mehdiyevlə, Artur Rəzadənin həmsi Şamil Rəzizadə orada gedib millətə, e, orada da o millətin etirazçı adamlarını gətirib burada başını oynatsın bunlar olub. Ben dedim onu zamanda demişim. Her zaman da yeri geldi gelmedi. Ben yeri geldi gelmedi yok. Her zaman yeri gelende Ramiz Mehdiye hakkında, Alehsan'ın hakkında, Ünlü Beşik. Ben danışmışım. Kişi bu Cahandar Bayoğlu'nun Cahandar Bayoğlu'nun ne bileyim Alamdar Bayoğlu'nun hakkı değil. Sen dönene kimi? Demek orada burada bu, bu demek Adamın 50 yaşında dəqiq mən bilirəm da indi. Salaməlikim də də var, bir problem də yoxdur. Hardaydı bu adam? Kimdir bu adam? Hardaydı bu adam bu 30 ildə? 50 yaşı var adamın. 50 yaşın üstündə indi 55 yaşında çıxıb sən ortaya ki mən tural vurum. Bəs bu 50 il ömrün harda indi nə söyür nə şey edirəm bu axı? Pərdən gəldin, hardaydın sən? Deyirəm də Ramiz Mehdiyev indi bax belə xod gedirib mənim əkimi versin, cəsarətini çatdırdılar. Sənin cəsarətin budaydı Ramiz Mehdiyev haqqında bir cümlə yazaydın o vaxtdır. Söz Var mı yok mu? Adam ağlıdan olur. İctiramı etim. İstəmlən şəkil, istəmlən aldı Rəmis Mehdiyev hakimiyyətin təbəsindən bir e, lab gəlir. Hətta səsdən gəlir ki, bunun Heydər Əliyev ordensin, nə bilin, hətta istiqbardın da belələr. O da elədilər, mələsini, yəni o asaddır, da nə tərlədilər, Əkirə məhəlləsində xalq ayağısı da tutlayan adırlar. Yəni biz də o şeylə çox asatdılar, o eləməy olur. Amma məsələ onda deyil. İllər məni, 40 illə yıldı. Rəmis Mehdiyevin qabağında fərqət törən adamlar ittiramız Mehdiyev Meydan sürür. Mən onu qəbul etmirəm. Haqqımız deyil.